Salam əziz izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Bu gün sizə 5-6 nəfərlik nahar yeməyi videosu çəkirəm. Videoya başlamadan öncə qeyd edim ki, kanala abunə olmaqla və videoları bəyənməklə məni dəstəkləyirsiniz. Bu nahar yeməyi üçün 500 qram quşbaşı ət, əd, 3 ədəd orta boy soğan, 2 ədəd iri pomidor 6 ədəd kartof, 150 qram kərə yağı, 200 qram günəbaxan yağı, zövqə görə duz və iyot istifadə edirəm. Əvvəlcə yağları qazana əlavə edib yaxşıca dağ edirəm. Sonra ətləri əlavə edib, ətin hər tərəfini möhürlədikdən sonra doğradığım soğanlarımı əlavə edirəm. Bir müddət ətin soğanlarla birgə qarışdırıb, ardından pomidorları əlavə edirəm və bir az da pomidorlarla qovururam. Pomidorun suyu yeməyə qarışdıqdan sonra kartofları əlavə edirəm. Əvvəldə qeyd etdiyim kimi, duz və istiot zövqə görə əlavə olunur. Mən sarı kök də əlavə edirəm. Suyunu əlavə etmədən öncə 5 dəqiqə qarışdırıb Sonra 2 stəkan su əlavə edirəm. 30 dəqiqə ərzində vam xodda bişirirəm. Artıq 5-6 nəfərlik nahar yeməyimiz hazırdır. Əziz izləyicilərim, kanalıma abunə olmağı və videoları bəyənməyi unutmayın. Allah ha emanət olun. Növbəti videolarda görüşmək diləyi ilə.